Bağıma bir addım qalır. Vüqar müəllimə də burdan salamlar olsun. Buyurun.
Valla ne deyirsən, həqiqətən ne deyirsən, Rəhman gel səni bir öpüm qardaşım. Yəni... Sağ ol, Rəhman, süper, deyir, süper. Sözün bitdiyi yer var ha. Öz aramızda, bugün qarmon ifaçıları arasında Rəhmanın başqa bir yolu var. Rəhmanın başqa bir cığırı var, başqa bir şirinliyi var. Pakizə xanım bunu bilərdi.